hoş gördük sizi, aziz değerli televizyon tamaşaçıları. Bugünkü verilişimizde ölmez sənətkar, muğam sənətinin dahi nümayəndələrindən biri, unudulmaz səsiyle həmişə bizim xatirəmizdə qalacaq bir insan, Zülfü Adıgözəlov haqqında söhbət açacağıq və bu insanın həyat və yaradıcılığına nəzər salacağıq. Və əlbəttə ki, verilişimizdə çox sevilən sənətkarlarımız olacaq. Və mən söhbətimizə başlamazdan əvvəl istərdim ki, bu ölməz sənətkarın səsini dinləyək və bir video təsvirlə ondan sonra artıq verilişimizə başlayaq. Buyurun. Mehri rüksarını menden kesip olma tamam. Düştü fırsat gene bundan sonra bir daha nelere. Biçmezdim yoksa gül bu kadar badeyime biçmezdim şok ilerim beni celb eyledi meykanelere gane dönsün görmen gane dönsün görüm ol bav deyi gülcüm sensiz bir de cana rağbet edem sağır peymaneler hesreti çeşmi kumar leblerin hevesi gösterir bu şey meyhaner mestaneler aman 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 yarım aman aman Əziz tamaşaçılar, beləliklə artıq hamınız üçün aydın oldu ki, bugün söhbətimiz muğam sənətinin görkəmli simalarından biri, ölməz sənətkarımız Zülfü Adıgözəlov haqqında verilişimiz olacaq və mən
studiyamızdaki qonaqlarımızı salamlayıb onları sizə təqdim etmək istəyirəm. Gördüyünüz kimi çox sevilən insanlar, çox sevilən sənətkarlarımız bugün studiyamızda bizimlədir. Respublikanın xalq artisti Əli Baba Məmmədov, Azərbaycan İncəsənət və Mədəniyyət Universitetinin müəllimi Hacı Dələt Qasımov, Azərbaycan Respublikasının xalq artisti Məmməd Bahar Bağırzadə və əlbəttə ki, musiqiçilərimiz, mən onları da təqdim etmək istəyirəm tamaşaçılarımıza. Azərbaycan İncəsənət və Mədəniyyət Universitetinin dosenti Tarzən Vamik Məmmədəliyev və kəmançı ifaçısı Bakı Musiqi Akademiyasının dosenti Arif Əsədullayev. Xoş gəlmişsiniz. Hamınızı salamlayırıq studiyamızda və bugünkü verilişimizdə bu ölməz sənətkar haqqında hazırladığımız bu verilişdə sizi görməyimiz əlbəttə ki, çox şadıq. Sizin hər biriniz həyatınızın müxtəlif dövrlərində bu insanla ünsiyyətdə olmuşsunuz, təmasda olmuşsunuz. Və bu özü bir xoşbəxtçilikdir bir sənətkar üçün. Və bizim proqramın, bizim verilişin pərəstişkarları da daha çox ona görə sevirlər bu verilişi ki, bu verilişdə həmişə böyük sənətkarlar və böyük sənətkarlar haqqında söhbət gedir. Və mən istərdim ki, bugün Zülfü adı Gözəlov haqqında, onun insani keyfiyyətləri haqqında, onun sənətkarlığı haqqında məhz sizdən eşidək o sözləri. Buyurun. Mən başlayayım, yəni mənim yaşım çoxdur. Mən başlamalıyam, dərə çıxır. Mən onu qeyd eləmək istəyirəm ki, mən özümü o xoşbəxt sənətkarlardan sayıram ki, mən bir neçə bizim dahilərimiz var, onlarla bir dövrdə yaşamışam. Yəni, mən bu sənətə gələndə bunları görmüşəm. O cümlədən də bir gün söhbət Zülfü bəydən gedir, ona çoxları Zülfü bəy deyərdilər, yəni Xan əmi, Qurban əmi, Bəhram Mansurov rəhmətli, bunlar Zülfü bəy deyərdilər, amma mən ona Zülfü dayı deyərdim. Niyə? Ona görə ki, yaş fərqimiz vardı, mən cavandım, o da böyük sənətkardır. Mən inandırım sizi ki, bəlkən də bu sənətə gəlməzdim, əgər Zülfü olmasaydı. O qədər mən onun sənətinə aşıqam. Yəni, indi də aşıqam, keçmişdə də aşıqam. İndi bəzi adamlar deyilə ki, fanat. Yəni, fanat belə söz işlədilər. Amma mən elə deməzdim. Mən deyərdim ki, mən onun qədər, yəni, elə bir müğənni, belə bir xananda qədər heç kimi istəməmişəm. Sözünü düzərdə çalışmışam ki, onu oxşayım. Bu bir tərəfi. İkinci tərəfi nə üçün? Bu bizim sənətimiz ki var, xanandalı sənəti, bu iki qismə bölünür. Maya orta oxumaq, orta zil oxumaq. İndi bunu bizim musiqiçilər, xanandalarımız yaxşı bilirlər. Bizim Bakı cəmaati, yəni Abşalın cəmaati, xoşu gələrdi ki, maya orta oxumaqlardan xoşları gəldi. Çünki nəşənin qəzəliyyatı ki, yaxşı bilirlər, şeiriyyatı yaxşı bildiklərinə görə, ona görə də bu maya orta oxuyanlar qəzəliyyatı yaxşı bilirlər. Yaxşı hazırlar, çünki zil səsləri olmadıqlarına görə var deyil. Hamımızın səsi olub, zil olub, amma o qədər, məsəl üçün, xan qədər olmayıb. Bunu düz danışmaq lazımdır. Ona görə də mən də eyni zamanda Zülfü müəllimi, Zülfü dayını çox istəyərdim. Onunla tamasda çox olmuşam, yəni toylarda olmuşam Zülfü dayına. Sonra Zülfü dayının o bəğ dediniz ki, onun sənətindən danışmağa mən bir söz deyim sizə ki, bu adam muğamata, bizim bu sənətimizə naş salırdı. Bir var muğamat oxumaq rastdır da oxuysan, səyyah da oxuysan. Amma bu bir nəfəzi ikinci dəfə təkrar eləmirdi. O hələ bir günə ki, onun o bu dənə bağacı vardı. Mən bir dəfələri bir məclisdə Şerstey Fars oxuydu, rastladım bu. O Mahur Endinin şiəsi varsa, o biraz çətin pərdədir, sol pərdəsinə düşür, onu da səsi elə olacaq deyil. Bu oxuyurdu şiəsi var, Mahur oxuyan deyil. Hələ güdürdüm ki, bir dənə nəfəzi təkrar eləsin, mən onu qeyd edeyim. Eləmədi, iki qəzəl oxudu, amma bir dənə nəfəzi təkrar olunmadı. Qaldım mətək, insanda da bir belə bağaj olar. Bu belə sənətinə söz ola bilməzdi, bu başqa bir sənətkardı, hamı çalışırdı ki, onu oxuyaq. Amma bir gözəl xasiyyəti, insanın xasiyyəti də vardı ki, bu özünü bizlərdən ayırmazdı. Məsələn, Əbülfət ilə mən həmyaş idim.
Yağub Nəhrənçinə, Mürşid Nəhrənçinə bir bəzatda oxuyurdu Filarmoniyada. Hə, tez-tez gələrdi bizim konsertlərə gəldi. Amma mən Filarmoniyadakı 50-ci ilə gəlmişəm. 50-ci ildən mən gələndə Zülfü dayı daha oxumurdu. Dedilər ki, Seyid ilə Zülfü daha oxumurlar. Bunlar ikisi eyni vaxtda çıxmışdılar. Mən 48-49-cu ildə, amma mən 50-də gəlmişdim. Hə. Amma bir dənə konsertimizi buraxmırdı. Gəldi konsertlərimizdə qulaq asırdı və özünü elə o boydan böyük bir sənətkar, əvəz olunmayan bir sənətkar özünün əlbabanın səviyyəsinə sala bilirdi. Əbülfətin səviyyəsinə sala bilirdi. Bax, belə bir şəxsiyyət idi bu adam. Məsəl üçün, bir də görünür ki, keyfi gəlir, Əliş, mənə Əliş deyirlər, Qarabağlılar bilirsiniz də, adımı ömründə deməyiblər, həmişə deyirlər Əliş, əlbaba deməyiblər. Əliş, bizə bir axşam yeməyi, yəni ucun düzəlt, gəlir sizə. Mən də konsert deyəm, düzən gəldim yoldaşıma ki, biz bir şey düzəldiklə gəlirik. 5-6 adam konsertdən çıxırdı, mən şəhər-şəhərdə oldum, bu da Filarmoniya yaxındı bizə. Gəzə-gəzə gəlirdi göyümüzə, yirdilər, içirdilər, çalırdı, oxuyurdu, mənim tarım var dedə, çalırdı, oxuyurdu, belə bələnçinə münasibətimiz. Mən də evlərində olmuşam, Zülfü Bəkində olmuşam, belə qaldı ki, Zülfü gözəl o məktəb qoyub. Bu saat o kişinin məktəbi var. Həmən məktəb də ki, odur ki, biz davam elətdiririk. Baba, burada 3 nəfər böyük sənətkarlarımız oturub, həmən bizdən başqaları da var. O məktəbin davamçıları bizik. Baxmayaraq ki, mən Seyir Şünski tələbəsi olmuşam. Seyir Şünski tədris sahəsində böyük sənətkardır. Yəni ki, o olmasaydı, bizdən məktəb yox idi. Amma bu ifaçılıq sənətində Zülfü bəy bizim üçün məktəbdir. Böyük Zülfü məktəbi var, indi də var və gələcəkdə də olacaq. Allah ona rəhmət olsun. Onu da siz yaşadırsınız. Hə, yaşadırıq. Bana məsəl üçün mənim tələbə demərəm. Mənim öz balam, öz oğlum. Məhməd Bağrı mən çox işləyirəm, hamısı da bilir. İndi mənim də yanımda gəlib işləyib, eləyib filan. Elə yamsırır onu ki, inanırsan, adam qalır məhtər ki, əşi, bu yaxşı, bu cavan oğlan. Zülfünü az görüb. Zülfü rəhmətə gedəndə 63-cü də gedib. Bunun olub 13 yaşı. 13 yaşı olub. 13 yaşında bu adam nətər olub Zülfünü öyrənib. Deməli, bu sonradan öyrənib. Sonradan o məktəbə qulaq asıb, o məktəbə öyrənib. Odur ki, Zülfü, Allah rəhmət eləsin, bu ölməz sənətkardır, həməşə yaşayacaq. Bizim həməşə çalışırıq ki, onun məktəbim davam edəcək. Allah ona rəhmət eləsin. Lap yaxşı, mən elə bizim tamaşaçılarımıza özümü tutab demək istəyirəm ki, bizim Azərbaycan musiqi mədəniyyəti doğrudan da çox dərin, çox zəngin mədəniyyətimiz var. Musiqimiz çox həddindən artıq dərindir və bu musiqini bugün bu səviyyəyə gətirib çıxardan insanlar var. İndi aramızda olmayan insanlar və onlardan biri də əlbəttə ki, Zülfədi Gözəlovdur. Mən çox istərdim ki, bugün Zülfü Adı Gözəlov haqqında bir insan kimi də, bir şəxsiyyət kimi də söhbət eləyək. Tələsməyəm, yəqin ki, sizin deməyə çox sözünüz var. Mən Zülfü rəhmətli, indi Əlbaba məndən yaşlı, 5-6 yaş böyüdür, çox görür. Ancaq toylarda mən çox olmuşam onunla. Hər şey görmüşəm. Mən gənc yaşlarımda, mən yaxşı onda mərsiyə dirdim, mənim həvəsim vardı. Mənim də zil səsim olmayıb, bax, belə. Kinoa baxanda kəndilər, kinoa bakillər, Zülfü rəhmətli orada bir işə istifar soxuyub. Mən hələ indi də onu verəndə, evdə adam olanda bir ədiyat zat çəkirəm başıma, gözlərim dolur, belə şikayət oxuyur. Onu bu saat bir bəşər oxuyamaz. Sonra bakillər kinonda, aman ofçu, vurma mənim. Mən istəyirəm ki, Zülfünün xasiyyətlərindən, Zülfü olduqca kaprizli adamdır, onun dilin gərək biləkdir. Özdə o bərk futbola həvəskandı. Allah eləməsə, onun yanında bir kəlmə, bir pis söz yedin, müharibə ola bilərdi. Bir gün Corat kəndindəyik, mən də cavan oğlanım da, mən Zülfünü istəyənəm. Zülfünü elə istəyirəm ki, daha olmayan kimi. Nəfəs aram oyunu. Bunlar gəldilər, gündüz üstüdür, saat 2-3-ün yarısıdır. Mən istəyirəm, ah, qulaq asım. Dedim, bir dənə zabıl oxusun. Gördüm, paşa tarsalandı ki, əli ilə belə elədi mən, nə olub? Dedi, Səliyandan gəlirik, onun dostu Ərəstun vardı.
Onun oğlun toyundan yol gəliblər de, bunlar yatmayırlar gecə. Neysə, oxudu mənim için. Akşam oldu, saat 8-9'un yarısı toyxanada. Mən bir de zabıl dedim ona. İnanın Allah'a. Sülfü bir daha zabılsa yoxdur. Ne bilmiş. O yatıb, biraz dincəlib, düzəlib. O da elə ki, deyirdi ki, mən də məzunum, dam, fırbıs, bir səgə eləyirdi. Adamın tükləri, onu gerek başa düşen olsun. Mən çox hərdən əsəbləşirəm. Əfsus ki, bizim bütün nə adı televizor kanalları var, televizorlar. Gerek belə şeyler tez-tez versin ki, bizim cemaatimiz bilsin ki, Zülfü Adgözalov kim olur? Zülfü böyük sənətkardır. Zülfü rəssamdır. Zülfünün deyil, elbaba dediği hamısını o da görüb. İsteyir rast oxumaq. Mahirindir. Şur. Zabıl Səga. Bunları bu necə oxuyurdu, mən deyə bilmirəm valla sizə, canım üçün. Özü mən məhtər qalırdım. Gördün bir de toyda sesi olabilirdi, oxuyandı, düz olmurdu. Tarı do köklətdirirdi. Həkim bunun sesi... Haşlarının sözünə kuvvet vermek için mən bir dəfə dedim ona ki, Zülfü dayı, olmaz ki ya, biraz kökü yumuşak eləyəsən, sibumol eləyəsən, yani, həmişə si, özü siyiniz dili. Dedi ki, Əliş, mən axı mayı orta oxuyuram da, mənə özü pərdələr lazım deyil axı. Ona göre de mən çalışıram ki, mayıda özü dolu səsi vardı. Məsəl üçün, Raşlın mayısını oxuyanda bütün toyxana işlə bilirdi. Şurun mayısını oxuyanda bütün toyxana işlə bilirdi. Özü de mən bir dənə istəyirəm, qeydə baxışlasın Hacı məni. Bir şeyi qeydə eləmək istəyirəm ki, bu ömründə bərdaş oxumurdu. Məsəl üçün, Raşlın bərdaşını, Çağrıyan bərdaşını, Şurun bərdaşını, hamısını mayıdan oxuyurdu. Özü de belə təmkinlə, cəmaət də elə qulaq asırdı. O dövrün də tamaşaçıları bilirsiniz də, nə tər qulaq asırdı. Milçək Üçəci səsi gəl. Davam elə sözü, bak, üzü üstünə başlayın. Bir günlər daranda bir Həz Baxşalıoğlu Abbas vardı, toy zad eləməmişdi. Bir daha toy elədi orada. Onlar, demək olar ki, hamısı dünyasını dəyişib. Orada bir 20 çalıb oxuyan vardı. Paşa, Zülfü Rəhmətlik, Seyşunski, Mürşüd, Bəhram, kim, hamısı adam çoxdur. Ve toyu da Mürşüd aparırdı. Neyse yağıb gedəcəkdi ora, bilmirəm. Necə oldusa Mürşüd geldi ora. Bütün cemaat da əsas Zülfünün həvəskarlarıydı. Belə bir toydu ki, toyxanağa söktüler cemaat da. Ne mikrofon zat, belə şeyler yoxdur. Elbette. Yığışdılar bütün, mesela keçmişdeki xanəndələri çox istəyiblər. Məsələn, köhnələrə deyirlər ki, buruq bağışlayıblar falan. İndiki zamanda da Zülfiyə bağ bağışlayıblar. Mən nə, belə şeyleri mən bilirdim. Gerek xanəndə öz vesini saxlaya bilirsin. O böyük şeydir ki, xanəndə öz vesini saxlamasa, bizim sənət üçün də yüngüllüydü. Yığışdılar bunun başına. Mənim də meylim o idi ki, bu zabıl Səga oxusun da, öyrəyim sizi. Deyirdim ki, bir adam çoxdur ancaq, bunun bir 30-40 nəfər, buna bir zabıl Səga zaxaz verdilər. Nə bilim, valla. Gərək onları yazaydılar. Əfsus ki, biz o vaxtlar oxuyanlar can qoyublar. Bəli. Ürəyinlə oxuyublar, əla, ancaq heç nə qalmayıbindir. Ancaq indikilər bir dənə iş eləyir, onu bir cür şişirməklə zadın adam məhtəl qalışır. Mən bağışlayın, sözünüzü kəsirəm, telefon zəngi var studiyamızda, ondan sonra söhbətimizə qayıdacaq. Alo. Alo. Salam, aleyküm. Salam, biz Osi müəllim. Özünüzü təqdim edin, xanım. Kamila xanım da şu alandan. Buyurun. Mən əslən Qarabağlıyam. Zülfəminin özünü çox gözəl tanıyıram. Bugünkü günü bu space verilişinə, kanalına, onun aparıcısına böyük minnətdarlıq edirəm ki, bizi gözəl sənətkarımızla, gözəl xatirələrə daldırdı. Əlbaba müəllimə, Tələf müəllimə, Məhməd Bağra böyük hörmətimiz var. Gözəl sənətkarlardır. Mən arz eləyərdim ki, bütün xanəndələr onların yolu ilə getsinlər. Zülfəmi unudulmaz bir sənətkar. Zülfəmi dahi bir sənətkar. Mən onu heç vaxtı xanəmidən, Yavuzdan, Mütəllim, İldirim, bunlar hamısı bizim üçün əzizdir. Ancaq Zülfəminin müğamatda öz gözəl dəsti xətti var. Ələ
Hər xüsus Zülfü əminin bir gözəl təsnifi vardı. Mən gedirəm Zəngilana, ay ana ana. Mən istərdim həmməsə televizorda, radioda bu təsniflər, bu muğamlar olsun. Nə deyim, sizə böyük minnətdarlıq eləyirəm ki, bugünkü günü bizi gözəl xatirələr, necə deyərlər, bu təzə sözlü nostalgi yapardınız. Mənim ad günümdə Şuşada İsa bulağında Zülfü əminin mənə oxuduğu muğamları, Xan əminin hamısını yad elədiniz. Əlbaba müəllim, sizə də, Tələt müəllimə də, Məmməd Bağıra da can sağlığı arzulayıram. Siz yaşadırsınız böyük sənətkarları. Hər muğamçının bir dəsti xətti var hər muğamatda. Ağababa Abdullayevin yetim seyyahda, Zabulda, necə deyirlər, Zülfü əminin bütün muğamlarda, Xan əminin, Tələt müəllim, sizə də böyük hörmətim var. Siz bizə həmişə muğamlarla, Əlbaba müəllim, mən sizə hələ ta cavanlıqda şur təsnifi oxuyandan böyük hörmətim olur. Çox sağ olun. Məmməd Bağır Bağırzadə, mən sizdən xahiş edirəm, hərdən bir muğamat da oxuyun. Sizə can sağlığı arzulayıram. Sizin muğamatlığınızı yaşatmağı arzulayıram. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun. Çox sağ olun zənginiz üçün. Elə sizin xahişinizi indicə yerinə yetirəcəyik. Bir gün Zülfü Bey, dedim ki, mən bey deyirdim ona, Zülfü Bey, bu 12. məktəbdə dərs deyirdi, tez-tez görüşürdü, ayda bir 15 dəfə görüşürdük. Toyda məsələn, Nərdaran kəndində, ya Hösanda, Corat kəndində uşaqlarının adını Zülfü qoyurdular. Elədi, elədi. Corat kəndində iki nəfər vardı, o rəhmətə gedəndən sonra Zülfü. Mən inandırım, gedirdim, elə deyirdim, sən mənim zam ağamı. Sən bir dana Zülfünün yolunu bir şişəs, elə oxuyurdu belə tosun. Bir gün dedim ona ki, Zülfü bəy, mən istəyirəm gecə məktəbində gəlin bir, ged özü elə sələ, məndən çox bilirsən. O bir sadə əsəbi adamdır, Allah rəhmət eləsin. O əlbabam dediyi əla dedi, nə qədər bizim Azərbaycanda oxuyanlar var, ona borcludurlar. Əlbəttə. Bəndən ortaya can. Zülfünə Allah rəhmət edəsin. Böyük sənətkar diyor. Məhməd Bəhəm əlim, tamaşaçılarımızın xayişini nəzərə alaraq və əlbəttə ki, siz hazır gəlmişsiniz verilişimizə, öz musiqiçi dostlarınızla gəlmişsiniz və mən istərdim ki, bir-iki kəlmə sizdən də eşidək və sizin gözəl səsinizi dinləyək. Bir dostum əlim, mən bu proqrama bir neçə dəfə dəvət almışam, amma ayrı-ayrı mövzularda. Amma bugün böyük sənətkarımız Zülfü dayının, mən də müəllimlərimin adı ilə deyirəm, bu verilişə gəlməkdə inanın ki, bəlkə də çox təlatım keçirirəm ki, o böyük sənətkar haqqında mən nə deyim. Amma əgər ki, gəlmişəm, bir kəlmə gördüklərimdən deyim ki, bizim ailəmizdə Zülfü Adgözəlovun radio dalğalarında o vaxtlar, o illər səslənəndə, səsi gələndə mənim rəhmətli anam həmişə ağlayırdı. Çünki deyərdi ki, sənin dayın da Zülfü deyə-deyə getdi müharibəyə. O qədər onu çox sevib ki, onun oxumağı ilə o da xanəndəlik eləmək istəyirmiş. İmkan olmayıb. Böyük vətən müharibəsində həlak olub. Sonradan Zülfü dayı həmişə oxuyanda bizim ailədə demək olardı ki, həm sevinci olurdu, həmi göz yaşardı, belə qəmginlik olurdu. Mən o dövrdən başladım bax bu oxumağa. Gördüm ki, anam ağlayır və yaxud dayım ağlayır. Məni o oxumağa sövq eləyən bax həmən o illər oldu. Sonradan mən, bax, Əlbaba müəllim deyir, 63-cü ildə rəhmətli Zülfü dayı rəhmətə gedib, mən onu 11 yaşında olanda kənd toylarında, Nardaranda o vaxt mikrofon yox idi, gözəl qulaq asırdılar. Onun oxumaları indi də qulağımdadır ki, onun xüsusilə mahurində oxumağı, Zabul Səgahı. Mən onun şikəstəyi farzı üçün demək olardı ki, indi də gecənin bir aləmi, ha vaxt səslənsə, yeməyim, içməyim olmasın, amma ona qulaq asın. İndi də qulağımdadır o səsləri. Onu bizim kənddə o qədər çox istəyiblər ki, o dövrdə indi məndən böyüklər, Tələt dayı, Əlbuqami, amma belə deyirdilər ki, mənim atamla da gedib onların bağlarında olubdur ki, görüşüblər. Qaynatam rəhmətli ilə çox yaxın olublar, rəhmətli, Ağmehdi vardı, Nardıranlı, Abid kişi, mənim qaynatam, onlar bilirlər. Çox yaxın olublar, ailəvi dost olublar.
Ona Nərdəranda bağ bağışlayırdılar ki, gəlsin o 3 ay yayı orada istirahat eləsin. Bunun Vasim müəllim özü şahiddir. O demək olar ki, onlar Nərdəranın həmişə abı havası ilə böyüyüblər. O qədər çox istəyiblər onu. Orada o bayaq Tələt müəllim dedi, Abbas kişinin oğlunun toyunda mən uşaq idim. O bütün uşaqları çıxartırdılar toydan, amma mənim xətrimə deymədilər ki, bu uşağın nəyisə gələcəyi var, otursun, qulaq olsun. Böyük məktəb idi ki, onda mən Seyid Şünskini orada görmüşəm, Həsən Məhərrəmovu, bir neçə böyük dahi sənətkarlar var idi ki. Bir daha sözüm daxilində bu Məhəmməd Bağır mənim yadımdadır. Ya 10 yaşı olardı, ya 11 yaşı, belə. Bir dəfə gəldilər, məndən xahiş elədilər ki, bir cavan uşaq var, bir Bayat Şiraz oxuyacaq. Tabletka qoydular, ayağı yerə deymirdim, bu Bayat Şiraz oxuyacaq. Nərdə alanda? Mən demək olar ki, qulağım ilk musiqi əşidəndən Zülfü Dayını əşidmişəm. Onun oxuduğu əvəzsiz oxumalardır. Mən bugün Space kanalına çox təşəkkür edirəm. Xüsusilə bu proqrama ki, bizi də dəvət eləyiblər. İndi onun yamsılamağına yox, onun üslubunda bir şey oxuyardım. Buyurun, böyük məmnuniyyətlə. O vaxt mən Asif Zeynallıda oxuyanda, Əlbaba müəllim həmişə dərsin axırında deyərdi ki, o qədər ki, Zülfü dayını çox istəyərdi, Tələt müəllim deyərdi ki, Məhməd var, dərsi qutarıb gedirik, bir dənə onu xatırla bir şey oxu, könlümüz xoş olsun da, axşam Allah rəhmət eləsin. İndi bir o üslubda bir bacardığımı oxuyaram, əlbəttə mən deyə bilmərəm ki, onu yamsılayıram və yaxud ona nə isə yaxınlaşdırmaq istəyirəm. Yox, özüm bacardım. Onun sənətindən bəhrələnərək. Hələ onu yada salma böyük şey. Yada salma böyük şey. Buyurun, mikrofonu çıxardın, Məhməd Barmen. Bilirsiniz, doğrudan da bu Allah vergisidir də, bu Xan Şunskidir, Seyir Şunskidir, Zülfü adı Gözəlovdur. Bunların səsinin, hərəsinin öz gözəlliyi var idi, öz yolu var idi. Onların səsləriniz dəyişik salma olmazdı. Üçü də dahil, bunlar üçü də əvəzsiz. Hər üçünün də başqa-başqa səsi var idi. Elə bir təbiət onlara ayrı-ayrı səs vermişdi ki, onlar bir-birindən dəyişsinlər, seçilsinlər. Gəlmişəyəm sənə qonaq, ceylan mənə bax, bax, gözəl mənə bax, bax. Mənə bir şehir bir qaydanaq, ceylan mənə bax, bax, gözəl mənə bax, bax. Xumar oldum, xumar oldum, xumar oldum, xumar. Kətan köynək, bən düğümüş, gördüm bir hal oldum, bir hal oldum, bir hal oldum, bir hal. Mənim yavrimə gözəllər çıxıbdır seyran, ona gəlsin təxafül etməsin, işrət dayanıdır, içilir hər yerdə peyman, ona gəlsin barmağın dayanır. Xaltəm belində kəmər, teldə yuş var, düymə təmam zər,
Qərq olsun yaşlan, əsər ayasər Naz ilə sallan, əsallan, əgəlsin Haydan dibin Toprağa bülbülü götürüyüb Əfqana gəlsin Siyah teller ter buxarda dillənib Sonalar yerişin ondan öyrənib Ovçu görmüş maral təki səksənib Oğrun baxa baxa bu yana gəlsin Başın salsın aşağı Ne Nərgiz olsun ay Gözlərlə sadada Gül cəmalın görmə Düşsün toprağa Bülbülü götürüb Əfqana gəlsin Aman, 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 aman Siyah tellər tər bu xalqda dillənib Sonalar yerişin ondan öyrənib Ovçu görmüş maral təki səksənib Oğrun baxa baxa bu yana gəlsin Ay aman ay, aman can aman ay, aman aman ay, aman ay. Çəksin kipriyinə qaşına Gündə Gündə yüz yıl ol Mən dolanım başına Zakir tək yanmağa yaş qataşın Ay
Zakir tək yanmağa eşqa taşına cürəti var isə pərvanə gəlsin ay aman aman can aman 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 ay dağın dibinde dağın o sürmeli gözlerin senin en güzellerin tabiatine ile çakıldı sürmeli. Senin en güzel yerin tabiatin eline çekildi sürmeler. Eline ayına gönlüne mahiyetini ser. Eline ayına gönlüne mahiyetini sen. Kadir bilen yanında ol dünyadan kıymetli sen. Kadir bilen yanında ol dünyadan kıymetli sen. Şeytan deyir dur qadasın al bunu. Üzümdə var xalqının, başında var şalqının. Bir dəli şeytan deyir dur qadasın al bunu. Əlinə ayın al, gönlünə məlahətli sən. Çok sağ olun Ahmet Bahar müəllim. Doğrudan bilirsiniz bu musiqiyə qulaq asanda, bu ifiyə qulaq asanda fikirləşirsən ki, Tanrı bizi doğrudan da çok istəyirmiş ki, bizə belə musiqi bəxş eləyib. Doğrudan da. Telefon zəngi var studiyamızda. Alo. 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 Salam əleyküm. Salam, salam, salam. Vasif müəllim. Mənəm, bəli. Çox şadıq səsinizi eşitməyə. Çox sağ olun. Mən Məmməd Bahar mənə öyrətdi. Hələ Asəl Zeynallıya imtihan verəndə, giriş imtihanı, birinci imtihan. Onda məni öyrətmişdi Məmməd Bahar. Özə çıxıb deyib ki, görəsə mənə nə qiymət verəcəklər. Deyib də kişini ağlatdı, 5 alacaq. Məmməd Bahar, mən bu gün bütün kanalın rəhbərlərinə minnətdarlığımı bildirirəm ki, mənim atamı yad edirlər. Dünən mənim atamın vəfatının 40-cı il dönümüydü. Allah rəhmət eləsin. Və bugün belə veriliş əlbəttə çox mənim üçün qiymətlidir, dəyərlidir. Özdəki belə gözəl ifaçılarımız, bizim belə böyük sənətkarlarımız əyləşiblər. Əlbaba Məmmədov Azərbaycan biraz təvazökarlıq edir. Əlbaba Məmmədovun özünün Azərbaycan muğam məktəbində xüsusi yeri var, xüsusi məktəbi var, xüsusi yolu var. Tələt, mən əzizim Tələt, mən bilirsən ki, sənin səsi və belə sakit, mən yazmışam da, sakit qulaq asa bilmirəm, həyacanla qulaq asıram. Çünki sənin səsinin tembri də atamın səsinə oxşayır, tembrini oxşayır. Məmməd Bahar çox böyük istedada malik sənətkardır. O bu yaxınlarda xalq artisti adı alıb. Halaldır ona xalq artisti adı almaq. Çünki sənətkara vaxtında qiymət vermək lazımdır. Ölümündən sonra yox. Ona görə də çox şadam Məmməd Bahar ki, sən bu adı biraz gənc vaxtında almışsan, amma sənə halaldır, layiqsən. Mən sizin hamınıza minnətdarlıq və o çalanlara, Arifə, Vamiqə minnətdarlığımı bildirirəm. Siz böyük
savab iş gördünüz, mənim üçün xüsusən. Çünki bilirsiniz ki, ata nə qədər əziz nemətdir. Mənim də atamla münasibətim xüsusi münasibət olub. Bunu Əlbaba da bilir, Tələt də bilir və hamısı bilirlər. Və ona görə də mənim üçün böyük hədiyyədir bu. Minnətdaram sizə, Space kanalının rəhbərliyinə, Nadir Axundova və bütün burada eləşən böyük sənətkarlara. Allah sizə əsir eləməsin. Həmişə səsiniz gəlsin. Həmişə çıxış edin. Qoy kanallarımızda bizim belə böyük, zəngin mədəniyyətimiz haqqında söhbətlər getsin. Qoy kanallarımızda bizim böyük sənətkarlarımızı yad etsinlər. Çünki biz böyükləri yad etdikcə, gələcək nəsilə biz böyük bir bilik veririk, hədiyə veririk. Qoy tanısınlar. Çünki bizim keçmişimiz də, bugünümüz də, gələcəyimiz də bu böyük sənətkarların yaradıcılığıdır. Bir daha minnətdarlığımı bildirirəm. Çox sağ olun. Çox sağ olun, Vasif müəllim, bizim görkəmli bəstəkarımız, gözəl sənətkarımız, ümumiyyətlə adı Gözəlovlar ailəsi, nəsli ümumiyyətlə istedadlar nəslidir. Ot kökü üstə bitər. Buyurun. Vasif müəllim, o dedi, belə lazımdır, mənim də yaram belə közü qopdu. Mən Zülfü rəhmətli ki, səhər-səhər dedilər ki, rəhmətə gedib gecə bir neçə şəxsə ad vermişdilər bunun tələbələrinə də. Buna verməmişdilər. O, orada bir zabıt səyə oxuyub ki, hamısı mat qalıb ki, Zülfü dayı belə zabıt səyə oxuyub. Keyfi də kök olub. Səhər saat belə 12 idi, 1 idi, nə dedilər ki, Zülfü rəhmətə yedim. Mən maşın dünyasını dəyişim, mən maşınla getdim, çatdım, çıxdım yuxarı, gördüm ki, və həmməşə o mənim gözümün qabağındadır. Bu kürəqindən belə qapqara, əsəbi adamdır. Yəni. Olur da düz deyir Vasim mənim, hər şeyi gerək vaxtında eləyəsən. Əlbəttə. Vaxtında olmayan da eləsət. Mən belə fikirləşirəm ki, bugün biz Zülfü Adı Gözəlov haqqında onun varlığına inanaraq danışırıq. Amca, o bizimlədir, amca. Onun sənəti, onun gözəl səsi. Zülfü bəy heç vaxt ölməyib. Bəli. Ölməyəcək. Daima. Azərbaycan xalqına artıq yaşayır. Bu yolda yaşayacaq. Əlbəttə. Əlbəttə. Buyurun. Biz iki kəlmə sözləyim. Buyurun. Tələt müəllim də o sözü dedi, mənim də başıma gəlib. Bakının bir çox kəndlərində toy şənlikləri idarə eləyəndə yaşlı şəxslər içəri girəndə, ya papaq başlarında olan bir belə yaşlı adamlar. Baxırdılar, görürlər, mən də cavan uşaq idim o vaxtlar, indi 70-ci illərdən danışıram. Deyiblər, bizim üçün bir şey yoxsun. Deyiblər, uşaqdır, nə oxuyacaq bu bizim üçün? Deyiblər, o nardıranlıdır, bu bilir nəyisə. Oxuyan kimi, o rəhmətliyin xallarına işlədən kimi gözlərindən yaş gəlirdi. Və o yaşın yaş gilələrinin sayəsində o qədər başıma pul tökürdülər ki, onu da demək mümkündür. Yəni, onların cavanlıqları yaptığını düşünürsün. Çox. Hansını dindirirdin, deyirdi ki, mənim toyumu Zülfü dayı. Məsəl üçün, mənim atamın da toyunu rəhmətli Zülfü dayı olur. Həmişə öyrək söhbət düşəndə deyərdi ki, o böyük sənətkardır. Yəni, mənim, bax, bugün bu səviyyəyə gəlib çatmağıma bəlkə də Zülfü dayı səbəb olur. Bəli, əlbəttə. Həm mənən onun böyük təsiri olub. Ümumiyyətlə, sənətkarların ən çox elə mənən təsiri olur ki, insanlar, sənətkar, gələcək sənətkarlar püxtələşir, formalaşır. Biz bugün Zülfü Adı Gözəlov haqqında danışırıq. Mən Əlbəb müəllim, sizdən soruşmaq istəyirəm. Onun ən çox belə sevə-sevə oxuduğu muğam hansıydı? İndi mən sizə bir söz deyim. Biz heç vaxt ayırt edə bilməmişik. Mənim 75 yaşım var. Mən hindi də ayırt edə bilmirəm ki, Zülfü dayı rastlı yaxşı oxuyurdu, şuru yaxşı oxuyurdu, səyazabılı yaxşı oxuyurdu, mahrumdini. Mən ondan Hövsan kəndində çargah eşitmişəm. Məsəl üçün, o çargaha çox az-az müraciət edərdi. Çargah bəsləndikər, bayaq qeyd elədim ki, kökdə həməşə sidən zil olurdu. Hisar oxudu, bizdən hisara keçdi. Hisara keçdi, hisarı oxudu. Qaldım təəccüb ki, ya Hüsar biraz yuxarı pərdədir. Getdi malif, onun üstü var, malif. Qərrə pərdəsi, mi, axtava, mi. O pərdələri oxuyur. İnandırım sizi, Firdosun müəllim. Bu oxuyur, mənim ayaqlarım yaxşı bir yerə ki, pərvərdikar axıb bu pərdələri oxumur. Hindi neynədi? Bir qanun var, muğamlarda belə bir qanun var. Hüsar pərdəsini oxuyan adam müxalifə deyilməmiş çargaha düşə bilməz. Bəli.
Mən ilk dəfə Zülfü bəydən orada müxalifə dəyməmiş Hisardan birbaşa çargahın mayəsinə düşməyi öyrəndim. Bir dəfə eləyib onun ömründə, orada eləyib. Orada mən bir dəfə ondan eşitmişəm. İndi də mən onu eləyəm, hamısı təəccüb qalır ki, bu nə olan bir... O modulasiyanı eləmək çox çətindir. Bax, Zülfün nə deyim, hansını deyim. Amma mənə üçün danışırdılar ki, orta mahir oxuyurdu. Gəlirlər Corad kəndində, deyirdilər ki, Bəhran danışırdı, özgəsi yox. Deyirdilər ki, Zülfün bəy, sən Allah şikəsəyə fars oxuma. Şikəsəyə fars oxuyanda bütün cəmaat ağlayır, toyumuz yasxanaya dönür. İnandırım sizi. Bir manat deyir cibindəndə bunların pul qoymazdı. O zatlar olur. Orada bəzi adamların keçmiş kişilərin gizli pulları olur. Əllərini sarılır. Orada o pulları da çıxarır. Birində bir mat qoymurdu. Bu hansından danışım? Bu nə təharində dərdim? Zülfünün bir soxuyan şey olmayıb. Bir də şeyə qeyd. Nə buğam oxuyub olsun? Şirdası müəllim, bu mövzunda demək lazımdır. Bakı kəndlərinin hansında biz toyda olurduq. Mütləq o toyda onun üslubunda bir dənə yerli cəmaatdan çıxıb oxuyan olurdu. Bəli. Bu həmişə olub. Məsələn, bizim kətdə rəhmətli Hacı Hidayət var idi. Allah rəhmət eləsin. O elə bir Zülfünü, o vaxt magnitofon olmayıb, o vaxt belə texnika olmayıb, aparatur olmayıb. Onun nə qədər səlist oxumalarını yadında saxlamışdı. Rəhmətli Zülfü dayı necə çağırcaq oxuyub, necə mahurində oxuyub, necə zabıl seca oxuyub. Hamısı Hidayətdə sinə dəftər idi. Bax, özləri. Əzbər, əzbər, əzbər. Hamımızda, hamımızda. Mən üstün yadımıza nə saldım? Toyda oxuduğu Hisardan birbaşa çağırcaq düşməyini. Dünyasında o səsi düz olmayıb, gəlib görmüşəm aşıyır. Zülfü da özə neysə yorğundu. Mastir mahurindini, şuri, rastı, çargahı, zabısıya. Bir daha bir şey farş olmayıb onda. Mən bir dəfə... Oxuyanlarda məsələn bunda farş olmayıb. Bir dəfə toyda xaiş elədilər, rəhmətli Hacı Mahirin. Allah rəhmət etsin. Amma elə oxudu zabısıyağı ki, bir orta səgaha kimi. Elə bil ki, Zülfü əminin bütün xallarını vurdu. Məhməd Bar müəllim, mən istərdim ki, tamaşaçılarımızı gözəl səsinizlə bir daha feyziyab eləyəsiniz. Qısa yığcam bir formada, əgər mümkünsə. Mən belə başa düşürəm ki, o dahi sənətkarın üstündə nə qədər xoş sözlər desə yerinə düşər. Mən belə başa düşürəm ki, ondan artıq mən nə deyim, bir ürəyim istəyən bir şeyi, o şikəsəy farsı ki, oldu ondan sonra. Mən elə gəlir ki, ondan artıq bəlkə öz səsini dinləyək, ondan yaxşı yerim. Öz səsini onu da dinləyəcəyik verilişimizin sonunda. Amma mən çox istərdim ki, sizin ifanızda bir nəyəsə qulaq asardıq. Əgər mümkünsə. Qoy, mən deyim, nə olsun? Qoy, bir çağırcağım bir dənə. Sən çağırcağsın, amma mənə olsa da vilayət oxuyardım. Qoy, çağırcağsın. Mənə necə yürək, xanandıya o sivariş eləmək olmaz. Onsuz da elə verilişimizin sonuna da çox az qalıb, amma çox istərdik ki, qısa da olsa biraz. Rəssam. Yo.
Cuşqın yal, ey ki bilirsən özü bir vaqfi kar. Cuşqın ey ki bilirsən özü bir vaqfi kar. Agahol gör ki nedir dal ey nezmey kar nedir o. Nedir ol xuşki olan çubi de buna leyzar ki sedasından onu yoldaret olur sabri qarayar açma sen perdeni her perdede var yüz esrar. Tarı müğənni niyə ağuşundan düşməz o xana bəram dazilərin duşundan düşədə huşədə hər kimsə gedər huşundan bən beyi qəfləti çəksəyəm dəxi can duşundan ta ki əsrar nəhanə olasan bəfırda uyar aman ey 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 çok sağ olun. Vamiq müəllim, Arif müəllim, sizə də öz minnətdarlığımı bildirmək istəyirəm. Çox sağ olun, çox gözəl ifa. Məhəmməd Bağlan, buyurun, əyləşin yerinizə. Mən bir daha öz dərin minnətdarlığımı bildirmək istəyirəm. Bugün doğrudan da çox gözəl söhbət oldu bugün. Bugün biz Azərbaycan musiqi mədəniyyətimizin qızıl səhifələrini vərəqlədik, doğrudan da. Və nə qədər ki siz varsınız, sizi kimi sənətkarlar var, o səhifələr yenə də vərəqlənəcək və o mədəniyyəti saxlayan sizsiz. İndi də siz öz yetirmələrinizə, öz tələbələrinizə bu mədəniyyəti çatdırırsınız və mən inanmaq istəyirəm ki 10 il keçəndən sonra da, 15 il keçəndən sonra da texnika nə qədər də inkişaf eləsə bizim Azərbaycan xalq musiqimiz yaşayacaq. O öz zərifliyini, öz həssaslığını saxlayacaq və inkişaf edəcək. İnanırsınız ki, ya çox inkişaf edir. Bax, mən də müəlliməm, Haçdərət də müəllimdir, Məhməd Bağır da müəllimdir. Bu saatları bizim musiqimiz yaman tərəqqidədir. İnanırsınız, yumuqamlarımızın nə tər bizim balalarımız, dünənləri burada bir veriliş getdi kameranın orada. Bəli, bəli. Balaca 11-12 yaşında iki nəfər uşaq nətər oxuyurdular da. Əlbəbə müəllim, mən üzr istəyirəm, sözünüzü də kəsirəm. Mən onu demək istəyirəm ki, nə qədər ki sizin kimi insanlar var və bu gənc nəsil də sizdən bəhrələnirlər, sizin sənətinizə bacardığımız qədər çalışırıq. Çox sağ olun. Çox sağ olun. Əziz tamaşaçılar, beləliklə verilişimiz sona çatır. Mən sizə gözəl istirahat arzulamaq istəyirəm və doğrudan da Allah bizə bu musiqini bəxş edib, gəlin o musiqinin qədrini bilək.
Və Zülfü Adıgözəlovun ifasında gözəl bir musiqi dinləyəcəyik. Sağ olun.